Mərkəzi Seçki Komissiyasının bir neçə gün əvvəl qərarına əsasən nəticələri ləğv edilən dairələrlə bağlı sosial şəbəkələrdə geniş müzakirələr davam etməkdədir. Kafkazinfo xəbər verir ki, şikayətçilər və onların tərəfdarları nəticələrin ləğv edilməsinə sevinir. Eyni zamanda ləğv olunan dairələrlə bağlı maraqlı məlumatlar paylaşılır. Onlardan biri də 74 sayı seçki dairəsindən nəticələri ləğv edilən Hadir Əcəbli və 33 sayı seçki dairəsindən nəticələri ləğv edilən Hüseyin Bala Mirələmovla bağlıdır. Bildirək ki, Hadir Əcəbli və Hüseyin Bala Mirələmov 65 ildir ki, dostlar. Hər iki şəxs orta məktəbdə bir oxuyub. Onların part arxasından başlayan dostluğu Milli Məclisin iclas zalına qədər davam edib. Belə ki, hər iki şəxs 3 çağırış, 1 stol arxasında əyləşiblər.